Assalamu alaykum, az və dəyərli izləyicilərimiz, sizə şəhərin prestij yerlərindən birində bir çox universitetin yerləşdiyi küçədə, yəni Elmlər metro stansiyasının yaxınlığı Hüseyin Cavid prospektində mənzil təqdim etmək istəyirəm. Mənzilimiz dövlət tərəfindən qorunan, gördüyünüz bu stanka layihəli binada yerləşir. 4 mərtəbəli binanın 4-cü mərtəbəsində üstü çardağdır. Space TV, 20 yönlər məktəb və Fövqəladə Hallar Nazirliyi və həmçinin İnşaat Üniversiteti, Politexnik və Bakı Dövlətinin tam yaxınlığında yerləşən bir mənzil. Metroya piyada 5 dəqiqəlik məsafədə olduqca yəni əla yerləşməsi var. Əla infrastruktur və elit kontingent. Giriş blokdandır, səliqəli və mənzili sizə yaxından tanış edirəm. Mənzil 2 otaqlıdır, qanuni. Artırma ilə eyvan hissəsi artırılaraq mətbəxə əlavə olunub və böyük bir zal studiya kimi mətbəx əmələ gəlib. Ümumi sahəsi 70 kvadrat metrdir. 4 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Start qiyməti 173 min manatdır. Real alıcı ilə qiymətlə razılaşmaq mümkündür. Gördüyünüz kimi mənzilin yataq otağı və yataq otağından prospektə açılan eyvan. Real alıcı ilə qiymətlə razılaşmaq mümkündür. Mənzilin orada görürsünüz sizə 2 ədəd qonaq otağının pəncərəsi var. Hol hissəsi genişdir. Və onu da qeyd edim ki, bina qorunandır, yəni dövlət tərəfindən qorunur və qırmızı kitaba düşmüş bir binadır. Bu və onun yanındakı bina, yəni sökülməsi baş verməyəcək və mənzilin qeyd etdiyim kimi mətbəx hissəsi. Əşyaların bir qismi qalır, alıb kirayə vermək üçün də olduqca ideal variantdır. Real